Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Sizə Zabrat qəsəbəsində, Zabrat dairəsi yaxınlığında yerləşən əsas yolunun arası cəmi 150 metr olan həyət evini təqdim eləmək istəyirəm. Ev şəxsi özü üçün tikilmiş evdir. Yaşayış olub, hazırda evdə yaşayış yoxdur. 4 sotun içərisində tikilib. Videomu sona dek izleyin. Bütün məlumatları sizə gedişatda təqdim edəcəm. Ev yerdən kürsüdə tikilib. Evin bir növrəsi var, kəməri var. Zabora piçiyi yoxdur. İki tərəfdən də arxasını keçmək üçün yeri qoyulub. Həyəti tam etdaşlarla döşənilib, bu hissələrdə əkin üçün sahələr saxlanılıb. İndi isə gedək, evinə sizi təqdim edim. Bu birinci mərtəbənin koridor hissəsidir, giriş hissəsidir. Gördüyünüz bu hissə tam axıra qədər istif oldu. İki ailənin tam rahat yaşaya biləcəyi bir evdir. Hər iki mərtəbədə mətbəx, sanuzel, adi yataq otaqları var. Bu evin mətbəx otağıdır. Dörd tərəfdən də ev qoşadaşla tikilib. Mərtəbələr arası monolit betonlanmadır. Bu belə bir otaqdır. İstilik sistemi kombidir. Yataq otaqlarının hər biri genişdir. Hər iki mərtəbənin pəncərlərinin raşutkasına qədər yığılıb hazır. Bu isə birinci mərtəbənin sanuzelidir. Qaz, su, ışıq daimidir, hər bir şərait var. Tam hazır gir yaşayıb. Tikilən zaman satış üçün nəzərdə tutulmamışdı. Bu isə ikinci mərtəbədir. Buradan balkona çıxışı qoyulub. Sadəcə indi bağlı olduğuna görə sizə açıb göstərə bilmirəm. Hər tərəfi yaşayış olan bir yerdir. Bu ikinci mərtəbənin mətbəx otağıdır. Hər iki mətbəxdə mebellər yığılıb və satılan zaman evin içərisində qalacaq. Bu isə belə bir uşaq otağıdır. Evin aboylarına qədər var, polları laqladır. Sənədi evin və torpağın kupçasıdır. Bu isə zal otağımızdır. Hörmətli izləyicilər, bu kimi videoların davamını izləmək istəyirsinizsə, yeni satışa çıxan evləri görmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın. Videolarımı da bəyənsəz minnətdar olaram. Çox gözəl kommentlər yazırsınız. Allah sizdən razı olsun. Evlə bağlı əlavə sualınız olsa, aşağıdakı nömrəyə əlaqə saxlaya bilərsiniz.
Bu da ikinci mərtəbənin sanüzəridir. Evin qiyməti 150 min manatdır. Otaq sayı ümumi olaraq 6 otaqdır. Və evin ümumi sahəsi 220 kvadrat metrdir. Sənədi evin və torpağın kupçasıdır. İpotekaya da yararlı evdir. Əlavə sualınız varsa nömrə ilə əlaqə saxlayın. Suallarınızı cavablandırım. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm.